Heydər Əliyev adına Bakı neft emal zavodunda 2 milyon ton avro 5 standartlı AI 92 və AI 95 markalı benzin istehsal etmək planlaşdırılır. İstehsalın 40%-i AI 95-in, 60%-i AI 92-nin payına düşəcək. Modernləşmə proqramı Azərbaycanda benzinə daxili tələbatın tam təmin olunmasını nəzərdə tutur. Daxili bazarda istifadə olunmayacaq həcmlər isə ixracə yönəldilə bilər.